İstəyirəm birinci mahnı Hikmət Aslanov, mənim çox xoşladığım mahnıdır valla. Onu çoxları istəyirlər efirdə, YouTube kanalda. Pərviz ürəksən də, birazdan biz başlayaraq dağıtmağa. Əsənova bir şey ürəksən. Tək işte o başlayaraq, qəşşən. Oxuyuram eləyə görə, mən oxumaq istəyirəm. Səs ver görək bu sintezatora. Ay sağ ol, başlayıram. Bu bağlarda bar olmaz, heyv olmaz, nar olmaz. Bu bağlarda bar olmaz, heyv olmaz, nar olmaz. Bir güzel isimmişəm, ondan güzel yar olmaz. Bir güzel isimmişəm, ondan güzel yar olmaz. Kara güzel, kara güzel, ama her şartında kara güzel. Kara güzel, kara güzel, her şartında kara güzel. Altı eklimi başımda, sende olan yara güzel. Sağ ol, sağ ol. Bakıya salamlar, qəşəng. Artıq Bakıdasan, salamlarını hamı eşidib, hamı da səni görüb, bütün Azərbaycan. Əyləş, zəhmət olmasa sənin üçün ayırdığımız yerdə. Və... Sağ olsun. Əyləş, ay sağ ol. Ehtiyatlı ol, gözə gəldim. Tanışmışam. Birazdan söhbətimiz davam edəcək. Onlar bir dənə qəşəng çay mənim üçün, oldu, mən çay çox sevirəm. Əlbəttə olar. Tamamlar. Ay, çox xoşum gəldi, çox səmimlidir. Valla çay istəyirəm. Hadi iki dənə, üç dənə rumqa qoyub, mənə də olsun da bir dənə çay. Yox, yox, dörd deyil. Həmiz Rusiya abı havası. Hadi zan eysan, zandın mı? Pərviz. İşçi mənə istəyirəm, də 50% mənə skitka var, işçi mənə. Baton çörəyimiz olmaz. Piyo, qıratam, piyo. Belə eləyək. Gəlin müşviqi dinləyək. Orada məsib əsəyəm. Allah xoşbəxt. Avropacan baby. Azərbaycan. Duruq moy. Gəl bura, gəl bura sən. Piyo, davay çayım. Tez, tez. Veçirim, bayaq elim addıxayım. Canlı yayım. Eta, canlı yayım. Bəli, bəli. Ninada başqa söhbətim. Gələr day, dayım, ucaq burda. İndi mən də başlayacağım sakit kimi danışmağa. Gələn qonaqlar üçün siniski otaq. Vaxtımız azdır, tez eləyim, bitiririk. Bu qəşəy mahnı var. Bir dənə qəşəy mahnı. Keçdin indi eski. Sən olmayan da yanımda. Bay, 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 bay. Dünür damarımda kanımda. Üşüyür
maymana Hava hava Kerruhu yanda yanım Ölürem yarim Ölürem darıma koyma ben Ben anlamıram sen tek zalımı Sen gele herden soruş almı Ben ölüm aceyran Darıkmağa koyma beni Gel okuyan budak beni Ölürem yar ölürem Darıkmağa koyma beni Yar doğada koyma beni Ben ölüm can yarım Darıkmağa koyma beni Burada kal yine Demirem ki hayale dal yine Kanalizi aşağı sal yine Ben ölüm ay sakit boğulmağa koyma ben Kanalizi aşağı sal yine Ben ölüm ay sakit boğulmağa koyma ben Darıkmağa koyma beni Sen bizim aramıza girmişsen Sal göre yay sakit Sen bakmışsan durağdan gülmüşsen Eşittim ki taydan gelmişsen Müşbit ay ben ölüm yoluxmağa koyma beni Bazı bir şeydi doğrudan deyirəm Verişten kurtar buna Kardeşim veriş kurtaran kimi sen Her ehtimala çıxan kimi təzivi yoxlatır Sen çok şey edirdi o Özünün ağız qayı salırdı Sen normal ne bırakın? Mən deyirdim Salih xanımın bu Verilişindendir, bu pozitifliyindendir, bu dinamikliyindendir Alqışlayaq bir Hadi şimdi qonağdı da, qonağdı Güredirik Çok teşekkür ederim Buyurun